Təbii ki, bugünkü günü elektrikli içkilərə həddindən artıq maraq çoxalıb. Mənə elə gəlir ki, bugünkü günü gənclərimiz həddindən artıq kompüter istifadə edirlər, beyin yorulur, güya ki, beyinlərini açmaq məqsədi ilə, nə bilim, həddindən artıq kompüterdə işləyirlər, çalışırlar, özlərində bir... Elə bil ki, yəni özlərinə təskinlik tapmaq üçün bu energetik içkilərdən istifadə edirlər. Gecələr yuxusuz qalırlar, ondan içirlər ki, enerji alırlar belə. Amma əslində qalsa, onların nə qədər bunlara ziyan verdiyini bir düşünsələr, bilsələr, heç vaxt bundan istifadə eləməzlər. Bugünkü günü energetik içkilərin, məncə, Azərbaycana gətirilməsinə qadağa qoyulmalıdır və bunun reklamasını, elə insanlar onun reklamasından məşğul olur ki, və elə insanlar tanınmış aktyorlardır, tanınmış insanlardır, onun reklamından məşğuldurlar və hər verilişdə görürsən ki, onu reklam edirlər. Amma onlar özləri də düşünmədə bu xalqı, bu gəncləri çox böyük bir təhlükəyə atırlar. Ona görə də bu reklamların yığışdırılması çox önəmlidir. Biz necə mübarizə apara bilərik ki, insanlara gərək hər bir kəs, hər bir şəxs bunu özü düşünsün və özü özündən mübarizə aparsın. Onun yerinə, məsələn, kofi içə bilərlər, çay içə bilərlər. Vaxtı ilə, valla, bu energetik içkilər yox idi. Mən özüm hələ, məsələn, orta məktəbdə oxuyanda, gecə otururdum, dərs oxuyurdum, səhərə kimi çay içirdim. Yəni, heç bir zərərini də görmürdüm, yəni bunu demək istəyirəm. Amma indi insanlarda başqa cür fikir formalaşıb. Mən elə bu energetik, yəni asant yerə, asant yoluna özlərini elə bil ki, güya ki, bunu işsələr, özlərində bir güc toplayırlar, amma bu güc toplamırlar. Bunların hər birinin tərkibində müəyyən bir ziyan verici maddələr var. Bunu insanlar düşünmür, bunu gənclər düşünmür. Biz bunun düzdür, təbliğinlə məşğuluq. Təbliğ eləyirik və gənclərimiz arasında, orta məktəblərdə, institutlarda bunu, məsələn, təbliğinlə məşğuluq, təbliğat aparırıq. Amma gərək hər bir insan özü öz sağlamlığını düşünsün. Özü özünü düşünməlidir. Həmişə o həkimlərin də bir sözü var, mənim atam həkim olub. Həmişə bir söz deyirdi, deyirdi, biz nə qədər bir xəstəni müalicə ediriksə, amma hər bir xəstə özü özünün həkimi olmalıdır. Xeyr, dövlətin burada nə günahı var? Dövlət gətirə bilər. Siz inanırsınız ki, yəni buna hər bir əsas bunu gətirən şəxslərdədir günah. Yəni onu gətirən şəxslər özləri bunu düşünməlidir ki, mən bunu aparıram və buradakı bizim, axı bu bizim vətənimizin evladlarıdır, bu bizim öz evladlarımızdır. Sabahları mən tutaq ki, onu mən gətirirəmsə də. Mən öz vicdanıma, səsinə qulaq asmalıyam da, mənim də evladım var. Sabah mənim evladımın da evladı olacaq. Düzdür? Və maddi mənafeyimi güdürəmsə, deməli, onda mən öz vicdanımın qarşısında cavab verməliyəm də. Birinci, bunu dövlət bu cür onu yəni nəzarət eləyə bilər. Dövlət orta məktəblərdə, ondan sonra institutlarda, universitetlərdə onun satışını qadağan eləyə bilər. Yəni, dövlət bu cür ona nəzarət qoya bilər. Amma başqa cür dövlət buna necə nəzarət eləyə bilər? Yəni, əsas odur ki, o təhsil ocaqlarında çox ciddi nəzarət olunsun, onun satışına qadağan qoyulsun.